Salam, Bakı şəhəri Xətai rayonunun 24 saylı tam orta məktəbinin fizika müəllimi Bağırova Aynürə. Elektriklənmiş cisimlər bir-birilə qarşılıqlı təsirdə olur. Məsələn, saçımıza sürtməklə elektrikləndirdiyimiz şarı kiçik kağız qırıntılarına yaxınlaşdırdıqda onlar arasında qarşılıqlı təsirin yaranması görünür. Bu qarşılıqlı təsir kəmiyyətcə necə xarakterizə olunur? Bu qarşılıqlı təsir nələr, hansı fiziki kəmiyyətlərdən asılıdır? Bu suallara cavab olaraq 1785-ci ildə fransız fiziki Charles Coulomb Coulomb qanunu adlanan qanunu kəşf etdi. Elə bugünkü dərsimizin mövzusu da Coulomb qanunu ilə bağlıdır. Və eklə dərsimizin mövzusu Coulomb qanunu. Bugünkü dərsi keçid etməmişdən əvvəl gəlin elektrik sahəsi üzrə keçdiyimiz əsas anlayışları yadımıza salaq. Elektrik qüvvələri təbiətdə çox geniş yayılmışdır. Bizə əhatə edən təbiət demək olar ki, elektrik yüklərinin qarşılıqlı təsiri üzərində qurulmuşdur. Elektrik yüklərinin hərəkəti və qarşılıqlı təsirləri ilə təzahür edən elektrik və maqnit hadisələrinin öyrənilməsi ilə fizikanın elektrodinamika bölməsi məşğul olur. Elektrodinamika fizikanın elektrik yükləri arasında qarşılıqlı təsir yaradan elektromaqnit sahəsinin qanun uyğunluqlarını öyrənən bölməsidir. Elektromaqnit sahəsi elektrik yüklü zərrəciklər və cisimlər arasında qarşılıqlı təsiri ötürən materiya növüdür. Əgər zərrəciklər müəyyən məsafədən bir-birini cəzb edib və ya itələyirsə və bu qarşılıqlı təsirin qiyməti onlar arasındakı məsafədən asılıdırsa, onda deyirlər ki, bu zərrəciklər elektrik yüklüdür. Belə yüklü zərrəciklər arasındakı qarşılıqlı təsir elektromaqnit qarşılıqlı təsiri adlanır. Təbiətdə iki növ elektrik yükü var, müsbət və mənfi. Müsbət yükü şüşə çubuğu ipək parçaya, mənfi yükü ebanit çubuğu yun parçaya sürtməklə əldə etmək olar. Eyni işarəli elektrik yükləri bir-birini itələyir, əks işarəli elektrik yükləri isə bir-birini cəzb edir. Elektrik yükünün vahidi 1 kulon qəbul olunmuşdur. Elektronun yükü ən kiçik mənfi yük, Y bərabərdir, mənfi 1.6/10^-19 kulondur. Protonun yükü isə ən kiçik müsbət yükdür. Protonun yükü bərabərdir, 1.6/10^-19 kulon. İstənilən yüklü cismin yükü elektronun yükünün misillərinə bərabərdir. Q bərabərdir, N vurulsun modulda E. N elektronların sayı, E isə elektronun yüküdür. Cismin sürtünmədən sonra digər cisimləri cəzb etmə prosesi elektrikləndirmə adlanır. Sürtünmə zamanı cisim ya elektron itirir, ya da elektron qazanır. Elektron qazanmış cisim mənfi yüklənir və onda elektron artıqlığı yaranır. Elektron itirmiş cisim isə müsbət yüklənir, onda proton artıqlığı olur. Çünki elektron azalıb deyə protonların sayı elektronlardan üstünlük təşkil edir. Cisimlərin elektriklənməsini və elektrik yükünün xassəsini araşdırmaq məqsədi ilə elektrometr adlanan cihazdan istifadə olunur. Onun iş prinsipi elektriklənmiş cisimlərin qarşılıqlı təsirinə əsaslanır. Tərpənməz keçirici bir çubuğunun iki oxuna hərəkət edə bilən yüngül 3 metal əqrəbi birləşdirilmişdir. Əqrəbi xarici təsirlərdən qorumaq üçün iki tərəfi şüşə ilə örtülmüş 4 gövdəsində yerləşdirirlər. Metal çubuq gövdədən rezin tıxacla izolə edilir. Gövdənin aşağı hissəsinə bölgülü şkala və yerlə əlaqələndirilən tıxac bərkidilmişdir. Elektrometrin metal çubuğuna elektriklənmiş cisimlə toxunduqda həm çubuq, həm də metal əqrəb eyni yüklə elektriklənir və əqrəb çubuqdan itələnir. Əqrəbin meyl bucağına əsasən elektriklənmə dərəcəsini müəyyən etmək olur. Meyl bucağı nə qədər çoxdursa, əqrəb və çubuq daha çox elektrik yükü almış sayılır. İndi isə gəlin elektrik yüklərinin qarşılıqlı təsirini, Coulomb qanununu öyrənək. 1785-ci ildə fransız fiziki Charles Coulomb elektriklənmiş cisimlər arasında yaranan qarşılıqlı təsir qüvvəsinin asılı olduğu kəmiyyətləri müəyyən edir. O, sükunətdə olan iki elektrik yükünün qarşılıqlı təsir qüvvəsini burulma tərəzisi vasitəsilə ölçmüşdür. Coulomb'un təcrübələri elektrostatikanın mühüm qanunu Coulomb qanununun kəşfinə gətirdi. Burulma tərəzisi nazik elastik məftildən asılmış şüşə çubuqdan, fırlanan diskdən, şkaladan, şüşə borudan, nazik elastik məftildən, silindirik şüşə qab və onun qapağından ibarətdir.
Şüşə çubuğun bir ucundan iki metal kürəsi, digər ucundan isə onu tarazlaşdıran üç kürəsi vardır. Qaba tərpənməz bir kürəsi daxil edilir. Bir və iki kürələrinə eyni adlı yüklər verilir. Bu zaman iki kürəsi itələnir və şüşə çubuq müəyyən bucaq qədər dönür. Bir kürəsini şüşə qabdan çıxarıb, müsbət Q yüklə yükləyək. Yenidən qaba daxil edib iki kürəsinə yaxınlaşdıraq. Yük mübadiləsi nəticəsində hər biri müsbət Q bölü 2 yükünə malik olur və bir-birini itələyir. Bu itələnmədən şüşə çubuq alfa 1 bucağı qədər dönür. İndi bir kürəsini şüşə qabdan çıxarıb, onu kənardakı yükə yaxınlaşdıraq. Onlar arasındakı yük mübadiləsi nəticəsində bir kürəsinin yükü 2 dəfə azalıb Q böl 4 olur. O yenidən qaba daxil olunur. 1 və 2 kürələri yenidən bir-birindən itələnir. Ancaq şüşə çubuğun meyletmə bucağı alfa 1 2 dəfə azalmış olub. Yəni, bu halda itələmə qüvvəsi azdır. Deməli, qarşılıqlı təsirdə olan yüklərin yükü azalanda qarşılıqlı təsir qüvvəsi də azalır. F qüvvəsi Q yükü ilə düzmütənasibdir. Təcrübəni yükü sabit saxlayıb 1 və 2 kürələri arasındakı məsafəni dəyişməklə aparsaq, onlar arasındakı məsafənin böyük qiymətində qarşılıqlı itələmə qüvvəsinin azaldığı nəticəsinə gələcəyik. F qüvvəsi R məsafəsi ilə tərs mütənasibdir. Deməli, nöqtəvi yüklərin qarşılıqlı təsir qüvvəsi onlar arasındakı məsafədən və yüklərin modulları hasilindən asılıdır. Buradan elektrostatikanın əsas qanunu, klon qanunu formalaşır. Sükunətdə olan iki nöqtəvi yükün vakuumda qarşılıqlı təsir qüvvəsi yüklərin modulları hasili ilə düz, aralarındakı məsafənin kvadratı ilə tərs mütənasibdir. F bərabərdir K, Q1 vurulsun Q2 bölünsün R kvadratı. Burada Q1 və Q2 sükunətdəki yüklərin miqdarı, R onlar arasındakı məsafə, F sükunətdəki elektrik yüklərinin qarşılıqlı təsir qüvvəsidir. Bu qüvvə çox vaxt klon qüvvəsi adlanır. K mütənasibliyə əmsaldır. Təcrübələrdən K əmsalının qiyməti 9 vur 10 üstü 9 qəbul olunmuşdur. K-nın vahidi isə Newton vurulsun metr kvadratı bölünsün klonun kvadratıdır. Elektrik yükləri arasındakı qarşılıqlı təsirin məişətdə və texnikada tətbiq sahəsi az deyil. Məsələn, xalçaların istehsalında. Belə ki, süni xalça istehsal edən fabriklərdə xalçanın əsasını mənfi yüklüyürlər. Xalça ipləri isə müsbət yüklü setkadan keçərək müsbət yüklənir. İplərlə xalça əsası arasındakı cazibədən iplərin bərabər paylanmasını əldə edirlər. Bu üsulla daha keyfiyyətli süni xalçalar toxuyurlar. Beləliklə dərsimiz sona çatdı. Sağ olun.